Xaş Orta Şərq və Cənubi Qafqaz mətbəxinin ən çox sevilən yeməklərindən biridir. Xaşa dünyanın müxtəlif ölkələrində fərqli adlar verilib. Xaşın hazırlanma prosesi xeyli vaxt və zəhmət tələb edir. Türk professor Canan Karatay xaşın hətta uşaqlara və xərçəng xəstələrinə də faydalı olduğunu bildirib. Onun sözlərinə görə, yağı və kalorisi olduqca yüksək olan xaş ilk növbədə insan orqanizminə bol enerji verir. Xaş uşaqlar üçün də faydalıdır. Onun tərkibindəki maddələr inkişaf mərhələsində olan uşaqlar üçün faydalıdır. Xərçəng xəstələrinin müalicədən müsbət nəticə əldə etmələrində xaşın müsbət təsiri var. Xərçəng xəstəliyi ilə mübarizədə hədsiz faydalı olan kollagen adlı maddə xaşın tərkibində boldur. Çünki bu maddə əsasən sümük suyunda, xaşda və toyuq şorbasında olur. Bu səbəbdən xərçəng xəstələri üçün xaş olduqca faydalı bir yeməkdir. Bundan əlavə xalq arasında belə bir fikir var ki, bir insanın qolu sınanda və ya çıxanda onu xaş yemək məsləhət görülür. Araşdırmalar göstərir ki, bu həqiqətən də belədir. Sümüklərin güclənməsində xaşın faydalı olduğu qənaətinə gəlmək olar. Canan Karatay kökəlmək arzusunda olanlara da xaş yeməyi məsləhət görür. Amma kimlər ki, kökəlmək istəmir, onların xaş yeyəndən sonra piyada gəzmələri, yaxud fiziki işlə məşğul olmaları vacibdir. Canan Karatay deyir ki, xaş soyuq vurmadan əziyyət çəkənlərin müalicəsində də müsbət təsir göstərir. Xaşı bir növ vitamin deposu hesab etmək olar. Tərkibindəki maddələr, vitaminlər soyuq vurmadan sürətli şəkildə xilas olmağa imkan verir. Professorun sözlərinə görə, xaş sümükləri gücləndirməklə, inkişaf etdirməklə yanaşı, sümük ağrılarını da azaldır. Xaşın yanında limon, sarımsaq, turp kimi tərəvəzlərdən istifadə xolesterolu və təzyiqi nizamlayır. Kalsium, magnezium və fosfor çatışmazlığından qaynaqlanan problem yaşayanlar üçün də xaş idealdır. Qan azlığından əziyyət çəkənlər tez-tez xaş yeməklə bu problemi tədricən aradan qaldırmış olarlar. Davamlı olaraq xaş yeyən insanların üzləri də sağlamlaşır, qüsursuz görünür. Xaş omega-3 baxımından da olduqca zəngindir. Xaş qış aylarında artan xəstəliklərə qarşı qalxan rolunu oynayır. Bundan əlavə xaşın orqanizmə bir çox faydalar var. Xaş orqanizmə güc verir, orqanizmi möhkəmləndirir, zəifliyi aradan qaldırır. Xaş beyin üçün ən faydalı yeməklərdən biridir. Onun tərkibində B qrupu vitaminləri, glisin və polidoymamış yağlı turşular var. Bu maddələr beynin sağlamlığı və normal fəaliyyəti üçün olduqca vacibdir. Xaşın tərkibində olan glisin amin turşusu stresi və gərginliyi azaldır, sakitləşdirir, yuxunu tənzimləyir. B qrupu vitaminləri ilə zəngin olan xaşın qan azlığından əziyyət çəkənlərə də faydası var. Xaşın tərkibində olan kollagen dərini birləşdirici toxumaları, bağ və oynaqları sağlam və cavan edir. Oynaq problemləri, osteoxondroz kimi pozulmaları olan insanlar mütləq xaş yeməlidir. Xaş oynaqların və fəqərə arası disklərin dağılmasını ləngidir. Xaşın tərkibində olan lizin amin turşusu kalsiumun mənimsənilməsini yaxşılaşdırır, immuniteti möhkəmləndirir, damarları genişləndirir. Xaş saçları da daha sağlam edir, onların uzanmasını sürətləndirir. Bütün bu faydalı xüsusiyyətlərinə baxmayaraq, xaş kifayət qədər ağır yemək olduğundan, onu tez-tez və çox yemək tövsiyə edilmir.